Salam əziz və dəyərli müştərilərimiz. Bu bizim növbəti obyektimizdir. Obyektdə var idi duzlanma. Altından duz çıxardıcı vurmuşuq, üstündən 2 sloy izolatex və üzərindən yayma tarsovka. Tarsovka astar, 2 sloydakı silikonlu parlaq boya. Boyamız da budur. Baxın bu formada, rezin boya. Gördüyümüz bütün işlərə 2 il pulsuz xidmət haqqımız var. Yəni hər hansı bir bizim gördüyümüz işdə 2 il ərzində nəsə bir hadisə baş verərsə, bizim səhvimiz ucbatından biz onu bərpa edirik. 8 il rəngin solmamağına, 20-25 ildəki tarsovkanın tökülməməyinə qarant edirik. İstifadə elədiyimiz Mata Mr. Fix Ultra'dır. Parlaq 2 sloy boya istifadə edirik. Rezin tərkibli silikon və ondan əlavə istifadə elədiyimiz astardakı silikonludur. Buyurun, zəng edə bilərsiniz. Obyektimizdəki son rezultat, son tamamlanma işlərindən sonra biz sizə çəkib göstərə bilərik.